Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Onun da müddəti çok kısa oldu. Çünkü 48 yıl çekti. Mən buna hayattan doymamış gedilən nakam ölüm deyərəm. Yerine yetmemiş arzumuz var idi. Artık hayatta yoktur. Üstü örtülü deyəcəyəm. Çünkü yerine yetmemiş arzudan danışmağa dəyməz. Ve onu hayata keçirmeye gücüm yoktur. İki arzumuz vardı. Biri Şuşada yuxarı Cöhver Ağa Məscidində namaz qılmaq idi. O yerine yetdi. Digər isə yox. Çox təəssüf. Bu sözleri aparıcı Lalə Azartaş təsir dairəsi verilişində bugün vəfat edən Hacı Şahin Həsənli ilə bağlı danışarkən deyib. O ilahiyatçı haqqında xatirəni bölüşərkən göz yaşlarını saxlaya bilməyib. Bugün Hacı ilə vidalaşmağa getmişdim. İnsan axını var idi. Onunla xudafisləşəndə qulağına dedim ki, bizim ikinci arzumuz yerinə yetmədi. Təəssüf. Sağ olsaydı, inanıram ki, heç üzülmə, Allah belə məsləhət görüb deyərdi. İmkanım olsaydı, bircə kəlmə soruşardım. Hansı hissləri keçirdin ki, WhatsApp'da bu sözləri yazdın?